Həyat hər zaman ondan sevdiklərini aldı. Heç bir zaman göz yaşları yaşadıkları acını soyutmadı. Bilinmir o an nədən yapışasan ki, nə onu qaytara bilər. Amma çox əfsuslar olsun ki, bu həyat belədir. Öncə oğlunu, sonra həyat yoldaşını itirən bəstəkar Nailə Mirməmmədliyə həyat yenə də acımadı. Xanım bəstəkar növbəti dəfə sevimli tələbəsi Rəşad Ənvəroğlu üçün qaralar bağladı. Rəşadı mən oğlum kimi həmişə əzizləmişəm, çox istəmişəm. O da elə mənə ana kimi mama deyərdi. Deyərdi də deyirəm, amma mümkün deyil, yəni bunun hamısını belə sakit danışmaq. Qara yazdın sən alnıma yazını, ağlar qoydun kamanımı, sazımı. Dünya mənə özün qoyda dərd verdi. Azərbaycan səsi yarışmasında Nailə xanımın tələbəsi olub. Qısa zamanda hər kəsin yanında hörmət qazanan gənc istedadlı ifaçı Rəşad vaxtsız ölümü ilə hər kəsi üzdü. Arzular şirin, arzu rüyadır, arzusuz günüm. Qəmli dünyadır. Xətrini əlbəttə çox istəmişim. Tək mən deyil, oradakı ümumiyyətlə bu proyektin bütün onu tanıyanları, indi mən balaca bir proyektdən danışıram. Hamı onun xətrini istəyib. Amma sən demə, sübut eləmək üçün ki, onu çox adam çox istəyir, sən demə, ölmək lazım imiş, heç qıymazdım ona. Rəşadı özünə mənəvi oğul seçən məşhur tələbəsinin ölümünə hələ də inana bilmir. Həmin gecədən neçə gün dalbadal mən otururdum mətbəxdə, bütün izləyirdim bizim oxuduqlarımızı, onunla işlədiyimiz, efirə çıxartdığımız, onun baxırdım efirdə özünü necə təqdim eləyir, onun Vüsal'la duetinə qulaq astım. Bizim duetlərimizə və neçə gün mən özümü saxlaya bilmirdim. Amma bilirəm ki, ağlamaqla düzəlmir, bilirəm, üsyan eləmək düzgün deyil. Taleyimdə intizardır, qəm qüssəli ahüzardır. Eşkim mənim etibarlı, nələr oldu, nələr oldu. Bugün o aramızda artıq olmasa da, müəlliməsi Nailə xanım və hər addımında onun yanından ayrılmayan qardaşı Rəşadın xatirələri ilə yaşayır. Mən belə düşünürəm ki, nə qədər Azərbaycan musiqisi var, nə qədər Azərbaycan incəsənəti var. Həmişə Rəşadın xatirəsi, Rəşad sevənlərin ürəyində daima yaşayacaqdır. Bugünkü gündə Rəşadın sağlığında necə yad edirdilərsə, bugünkü gündə o dünyasının dəyişməyinə baxmayaraq onun xatirəsini əziz tuturlar, onu yad edirlər. Necə deyərlər, həyat amansızdır. Biz istəməsək də zaman sevdiklərimizi vaxtlı-vaxtsız əlimizdən alır. Bizə isə sadəcə onların xatirələri ilə ovunmaq qalır. Allah sənə rəhmət eləsin, Rəşad.